Gənc şairimiz Zahir Mahaloğlu yazır ki, sevişdən gözlərdə yaş gəlibsiniz, gözəl arzulara tuş gəlibsiniz. Bugün bu məclisə xoş gəlibsiniz. Hamımız sevinə ürəkdən gülək. Bugünkü məclisə mübarək deyək. Bugünkü məclisə mübarək deyək. Doymuram xoş avaz xoş olan səsdən. Allah, Allah xeyir dua hər gələn kəsdən. Oxsun asüdə, oxsun sevil. Bizim də hamımız dinləyək fəstən. Oturaq şadlanaq, ürəkdən gülək. Bugünkü günümüzə mübarək deyək. Bugünkü məclisə mübarək deyək. Zahirəm, açıla bağlı düğünlər. Ayaz, gəlsin ömrünüzə tərtəzə günlər. Gözləriniz aydın, aval deyinlər. Açsın könlünüzdə min arzu çisək. Bugünkü bu toya mübarək deyək. Ay Allah, ay Murad, Murada qoy yesin deyək. Ürəkdən sevinək, ürəkdən gülək. Bugünkü məclisə mübarək deyək, mübarək deyək. Əziz dostlar, Ayazın, Dilbərin sevincinin işığında onların arzularına qovuşan, Ayaz üçün əsil mənada zaman sınağında və həyat yollarında əsil qardaşlığı, bacılığı, dostluğu, qohumluğu əməllərində yaşadan sizin hər birinizin sağlığına, sizin hər birinizin şərəfinə. Gözünüz aydın olsun. Ayaz, gözün aydın, ağrın alın. Dilbər qızım, gözün aydın olsun. Qoy sənin içli qucağın Murad üçün gələcək xoşbəxtliyinə, taliyinə gedən yolun özlü olsun. İçli ocağı olsun, həyanı olsun, gözəli olsun. Qoy sənin ana laylan, ana istəyin, Muradın gələcək taliyinə.